Ermənistan Müdafiə Nazirliyi ehtiyatlı olan hərbçilərin toplanışını həyata keçirəcək. Kanal 13 Modern Azaz istinadan xəbər verir ki, təlimlər sentyabrın 15-dən dekabrın 15-nə qədər davam edəcək. Təlimlər hərbi vərdişlərin artırılması, profesional hazırlıq, ehtiyatlı olan ali təhsilli zabitlərin hazırlığının artırılması və s. məqsədlərlə həyata keçirilir. Məşqlərə çağırılacaq şəxsi heyətin sayı açıqlanmır. Qeyd edək ki, dünən axşam saatlarından bugün günorta saatlarına qədər Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu hissəsində baş verən atışma nəticəsində 2 hərbiçimiz yaralanıb. Qarşı tərəfdən isə 3 hərbiçi ölüb, ikisi yaralanıb, ikisi isə itkin düşüb.